Namaz qılın bəndədədir, qılmayan şərbəndədədir. Seyid Talih, yaxşı bax. Sən axtaran məndədədir. Deməli bu sənin kimi namaz qılan. Və bu babalarımız hər cümə günü namaz qılmaq üçün getdiyi məsciddə donuz bağlayan kafir. Burda isə həmin o namaz qılanla kafir öpüşüb görüşürlər. Prezidentimizin sözü olmasın, tüp güldəşlər. Bu isə namaz qılmayan həmin o məscidləri ikiayaqlı və dördayaqlı donuz sürüsündən təmizləyərək ölkə başçısına təhlil verən 4 medal əlavə bir ulduzla geri dönən mənim zabit qardaşım. İndi siz deyin görək. Şərbəndə budur yoxsa budur? Sözümün canı odur ki, əsas gərək adam olasın. Adam olmandan sonra qıldığın namaz heç bir fayda verməz. Düzdür, namaz vacibdir. Amma o demək deyil ki, namaz qılan namaz qılmayanı təqiq etməlidir. Əksinə namaza dəvət etməlidir. Səf deyirəmsə, deyin ki, səf deyirsən. Nəysə, Kevli İskəndər sözün düzünü dedi. İndi söz sizindir, dostlar. Başınızı ağrıtmaq istəmirəm. Və sonda bütün Səmimi miqaddəs namaz qılan, təmiz əməli olan və Allahın bütün buyurduqlarına əməl edən dindarlar qarşısında başəyirəm. Əgər o da varsa, sağ olun.